Bir balaca buradan. Bizim hankendi deyil, göstermek olmuyor. İgid əskərlərimiz bu dəfə Xankəndini görən yüksəklikdən video kadrlar çəkiblər. Onlar bildirir ki, düşmənə göz açmağa imkan verməyiblər. Yolları bağlayaraq, qaçmalarına maniyə yaradıblar. Bax, hamısı bizim uşaqlardır. Bir gün gülvarı çəkdim. Yox, elə belə işləməz şeylər. Canavarlara bax. Hamısı bizim canavarlar. Halal olsun. Bax, bu qədər şəxsiyyətlə axşam dünəndən, istirağa gündən bəri 3 dəfə bizə hücum göstəriblər. Pusqu atıblar, qarşısını almışıq. Halal olsun. Bax, canavarlara halal olsun. Bizim taborun uşaqdır. Bax, Şirino. Bax, bizim hamısı hərbistən uşaqlardır. Halal olsun. Bax, bunlara. Bu uşaqların sayəsində biz şərəfsizlərin qabağını almışıq. 4 gündür, 5 gündür bu yolu kəsmişik. Şərəfsizlər heç ara gedə bilmir. Məcbur meşədən zaddan basıb qaçırlar. Atayla özlərini öldürmüşük. Kef elə, qardaşım. Kef elə. Bax, bu bizim qəhrəman, Kənan qardaşımız. Halal olsun. Halal olsun. Gənim bir Kənan. Canım olsun. Yaxşı olacaq. Eşk olsun. Ermənilər bax, bu oğlanın əlinə qan ağlayır. Şərəfsizlərin. İnşallah lazımınca paylarını alacaqlar. İnşallah. Burada ağaclıq var. Mən orada imkan olmuyor, çəkəməmişəm. Bax, bu bizim o erməni hərbi hissəsidir. Bax, aşağıda alçaqlar. Çox deyil. Bax, bu qardaşlara baxın. Hamısı. Halal olsun. Bax, bu qardaşların sayəsində biz o şərəfsizlərə qan utdurmuşuq. Onları elə bir tövbələtməyə salmışıq ki, inandırım ki, səni meşədən, hardan gəldi qaçıblar. Şərəfsizlər üzbəz gəlmə qorxular yoxdur. Bax, qardaşların sayəsində hamısı. Bax, halal olsun bu qardaşlara. Bax, bunların sayəsində biz... Halal olsun. Rejimə salmışam, uçuş rejimində götürməyəm. Bir balaca buradan. Bizim Xankəndi deyil, göstərmək olmuyor.